7 ilə yaxında erməni girovluğunda saxlanılan Dilqəm Əsgərov və Şahbaz Quliyev Şuşa həbsxanasından Ermənistana köçürülüb. Bu barədə CBC-yə Dilqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov məlumat verib. Onun sözlərinə görə bu haqda məlumat Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyindən çatdırılıb. Dağlıq Qarabağda işğalçıların işğal olunmuş torpaqlarımızdan çıxarılması prosesi başladığı müddətdən indiyənə kimi, yəni atam Dilqəm Əsgərovdan Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşları baş çəkə bilməmişdilər və müəyyən vaxtlarda mənlə əlaqə saxlayıb atamın Şuşa qalasından çıxarılıb Şuşada başqa yerdə saxlanıldığı təhlükəsizlik baxımından Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşları tərəfindən produkt, paltarla təmin edildiklərini bildirdilər və nəhayət dünən bildirdilər, dünən yenidən mənlə əlaqə yaratdılar və bildirdilər ki, atan artıq Şuşadan çıxarılıb Ermənistana aparılıbdır. Hal-hazırda Ermənistanda harada saxlanıldığı barədə təşkilatın yəni xəbəri yoxdur. Təşkilat yəni bu istiqamətdə səylər göstərir, çalışır ki, atanın saxlandığı yeri dəqiqləşdirib atanla yenidən görüşsünlər və atanla görüşdükdən dərhal sonra yəni bizə məlumat verəcəklərini bildirdilər. Kürdoğlu Əsgərov deyir ki, atasına görə çox narahatdır və onun taleyi ilə bağlı xəbər gözləyir. Ekspertlər isə hesab edirlər ki, ermənilərin bu addımı beynəlxalq humanitar hüququn kobud şəkildə pozulmasıdır və girovlarla bağlı onların yeni məkirli planlarından xəbər verir. Ermənistan əsirliyində artıq uzun müddətdir qalan Şahbaz və Dilqəm qısa müddət öncə onların Şuşadan götürülüb Ermənistana aparıldığını xəbərini aldıq biz. Bununla Ermənistan yenə də beynəlxalq hüquq normalarını kobudcasına pozur. Çünki Cenevrə Konvensiyasının tələblərinə əsasən, Cenevrə Konvensiyasının 3-cü maddəsinə əsasən müharibədə birbaşa iştirak etməyən şəxslər yəni hərbi hədəf seçilə bilməz və onlarla hüquq çərçivəsində, qanun çərçivəsində yəni insani rəftar edilməlidir. Buna baxmayaraq Ermənistan bütün beynəlxalq hüquq normalarının tələblərini kobudcasına pozmaqda davam edir. Onlar hiyləsindən, onların o bilirsiniz pis niyyətlərindən xəbər verir. Onlar o hansı fikirlər yəqin ki, hər hansı bir təzyiq vasitəsi kimi bundan istifadə etmək istəyirlər və yaxud hər hansı bir belə bir oyun kimi istifadə etmək istəyirlər. Yəni hər bir şeydən öz niyyətlərinə çatmaq üçün, pis niyyətlərinə çatmaq üçün istifadə edirlər. Hatırladaq ki, 2014-cü ildə Rusiya vətəndaşı Dilqəm Əsgərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz ata-baba yurdlarını ziyarət etmək istəyərkən Ermənistan əsgərləri onları girov götürüb. İşğal altındakı Dağlıq Qarabağda qondarma rejim onların üzərində qanunsuz məhkəmə qurub. Dırnaqarası məhkəmənin qərarı ilə Dilqəm Əsgərov ömürlük, Şahbaz Quliyev 22 il müddətinə azadlıqdan məhrum edilib. Azərbaycan dəfələrlə əsir və girovları hamının hamıya prinsipi ilə dəyişdirilməsi təşəbbüsünü irəli sürsə də Ermənistan bundan imtina edir. Fərəz Sabirqızı, Əminə Həsənli, CBC.